Festivalın baş hakimi, beynəlxalq dərəcəli hakim Lütfiyar Rüstəmova. Bir daha hamınızı hoş gördük. Yarış qaydalarına geçməmişdən əvvəlcə mən də hakimlərimiz adından yarışın təşkilində əməyi keçən hər kəsə, xüsusilə Gəncə şəhərliyinə, sponsorlara, hər kəsə, əməyi keçən hər kəsə hakimlərimiz öz təşəkkürümüzü bildiririk və qısaca olaraq iştirakçıları yarış qaydalarından tanış etmək istəyirəm. Demək, bizim festival İlahi xanım qeyd etdiyi kimi 7-ci festivaldır. Digər festivallar kimi bu festivalda A və B turnirlərindən və Blitz Rapid turnirlərindən ibarətdir. A turniri və B turniri İsveçrə sistemi üzrə 9 turdan ibarət keçiriləcək. Bugün birinci turumuz başlayır. Nəzarət vaxtımız A turnirində hər bir iştirakçı üçün oyunun sonuna qədər 90 dəqiqə və birinci gedişdən başlayaraq hər gediş üçün əlavə 30 saniyə veriləcək. B turnirində isə nəzarət vaxtı hər bir iştirakçı üçün oyunun sonuna qədər 60 dəqiqə. Qarışdırmayın, A-da 90 dəqiqə, B turnirində 60 dəqiqə və birinci gedişdən başlayaraq hər gediş üçün əlavə 30 saniyə veriləcək. Tura, klassik oyunda tura gecikmə müddətləri A və B turnirlərində maksimal gecikmə müddəti icazə verir 15 dəqiqə. Bugün bir turumuz var, sabah 2 oyunumuz var. Bunu da yaddan çıxartmayaq. Sabah saat 10'da ikinci turumuzdur, günorta saat 4'də üçüncü turumuzdur. İcazəli qonaqlar üçün də öz dillərində bir-iki kəlməli. Dear participants, dear guests, welcome to Azerbaijan, welcome to the International Chess Festival Gence Open 2025. This is 7th festival in the cycle of Azerbaijan Chess Tour. Like other festivals, this festival also consists of A and B tournaments as well as rapid and blitz tournaments. Each of the A and B tournaments is held according to the Swiss system in 9 rounds. Time control. In tournament A, 90 minutes for each player until the end game with additional 30 seconds per move, starting from move number 1. But in tournament B, time control is 60 minutes for each player until the end game, also with additional 30 seconds for per move, starting from move number 1. Default time is 15 minutes in A and B categories. 15 minutes. I would like to remind you that tomorrow we will have 2 rounds. At 10 o'clock the second round, and at 4 o'clock p.m. The third round. The first round will start in few minutes. Take your seats, please. Success all you. Thank you for attention.